Bilirsiniz ki, bir müddətdir Azərbaycan cəmiyyətində bu məsələ geniş müzakirə olunur. Burada bir çox faktorlar var. Yəni biz bir-birinə sıx bağlı məsələləri görürük. Bugün biz force major halındayıq. Yəni pandemiya dövrü gözlənilmədən qədəm qoydu və biz təhsilimizi, imtihanımızı bu prosesə uyğun qurduq. İlk günlərdə müəyyən çətinliklər oldu, amma zamanla Təhsil Nazirliyi, aidiyyatı qurumlar müəyyən tədbirləri gördülər və dərslərə biz başladıq. İndi burada bəli, müharibə dövrü öz təsirini göstərdi. Bəzi yerlərdə internetlə bağlı problemləri biz yaşadıq. Amma bu o demək deyil ki, biz ümumiyyətlə bu prosesi tamamilə yüngülləşdirməliyik və mən mətbuatda da oxuyuram. Və mən belə bir sual verirəm ki, bu insanlar nə düşünürlər? Ümumiyyətlə, biz bəlkə imtihanları ləğv edək. Burada söhbət ondan gedir ki, biz bir neçə gün bundan əvvəl bir demək, televiziyada da bunu geniş müzakirə etdik. Dövlət İmtihan Mərkəzinin nümayəndəsi ilə. Yəni, bugün bu imtihanların bu formada verilməsi mən hesab edirəm ən optimal variantdır. Yəni, ümumiyyətlə, universitetlərə, ali məktəblərə qəbulla bağlı ayrı-ayrı ölkələrdə müxtəlif modellər var. Hətta bəziləri atestatla da qəbul edirlər xaricdə müəyyən universitetlərdə. Və bugün həm bizim, yəni Təhsil Nazirliyi, həm Dövlət İmtihan Mərkəzi asanlaşdırmadır, uyğun şəraitin yaradılmasıdır, ümumiyyətlə ballarla bağlı müəyyən qərarlar qəbul edirlər. Və mən hesab edirəm ki, bu vəziyyətə adekvatdır. Yəni, biz pandemiya dövründə yaşayırıq deyə tamamilə prosesi yüngülləşdirmək, ümumiyyətlə tam asanlaşdırmağın da mən tərəfdarı deyiləm. Onsuz da bizim son illər ballarımız xeyli aşağı düşübdür. Yəni, bugün 150 balla, 200 balla bizim orta məktəbi qurtaran şagirdlərimiz ali məktəblərə qəbul oluna bilirlər və burada oxuya bilirlər. Bəli, bu müəyyən mənada öz təsirini göstərib və siz də qeyd etdiniz, Dövlət İmtihan Mərkəzi də bununla bağlı o asanlaşdırmadır, müəyyən tədbirlərdir, müəyyən addımlardır, onu atıbdır. Və burada mən bir məqamı da qeyd etmək istəyirəm ki, mən özüm də tədrislə məşğul olduğuma görə bu prosesi bilirəm və proqramlarla da biz işləyirik. Burada mən müəyyən mənada su istifadə hallarını da gördüm. Yəni sanki məsələn, əslində Microsoft Teams proqramı indi bəzi fənlər istisna olmaqla ümumən götürdükdə tədrisin normal təşkili üçün şərait yaradır. Yəni, bir müəllim həm öz şagirdi ilə indi orada yeni imkanlar var, hətta lövhədən istifadə edə bilirsən. Düzdür, distant təhsil ənənəvi təhsili bir mənalı əvəz etmir. Yəni, biz bunu qəbul edirik. Amma bu heç də o demək deyil ki, biz distant təhsil deyik, pandemiya dövründəyik, ümumiyyətlə, tamamilə asanlaşdırmaya getməliyik. Mən bunu düzgün hesab etmirəm. Bəli, müəyyən suallarda asanlaşdırma olmalıdır və bunu da edirlər. Müəyyən nüanslar, müəyyən məqamlar nəzərə alınır. Amma mən o zaman-zaman ona görə o məsələnin üzərində durdum ki, biz müəyyən bir fikirlərlə rastlaşırıq ki, biz sanki ümumiyyətlə tamamilə asanlaşdırmalıyıq və tamamilə şərait yaratmalıyıq. Bizim yəni pandemiya dövründəyik və ona görə də ciddi əziyyət çəkmədən bizim deyək şagirdlərimiz ali məktəblərə qəbul olunmalıdır. Su istifadə halları nədə özünü göstərir? Teams proqramının adını çəkdiniz, onunla bağlı. Yəni su istifadə necədir? Davamiyyətdə problemlər var. Yəni biz gəlin bunu, yəni bunun obyektiv subyektiv səbəblər var. Məsələn, bəzi tələbələr, bəzi şagirdlər aktiv deyillər dərslərdə. Davamiyyət, yəni burada mən yenə də o məsələni qeyd edirəm ki, internetlə bağlı problem var, texnika ilə, avadanlıqla bağlı problem var, yəni bəzi ailələrdə. Amma ümumilikdə götürdükdə ağıllı telefonlar çoxunda var, internetlə bağlı problemlər yaranır. Amma ümumilikdə, indi mən ad çəkmək istəmirəm, bir sıra universitetlərdə davamiyyət çox aşağıdır. Və onu da qeyd edim ki, mən burada, yəni davamiyyətlə də bağlı xeyli yüngülləşdirmələrə də gedilibdir. Yəni, burada əslində tələbələrin özlərindən də çox asılı olan məsələlər var. Yəni, məsələn, mən bəzən təhlil edirəm, indi yenə deyirəm, universitetin adını mən qeyd etmək istəmirəm. Bəzi universitetlərdə davamiyyət çox aşağıdır və universitetlərin elə orta məktəblərində özündə müəyyən mənada bu nəzərə alınmağa çalışılır. Yəni, burada sırf
bütün hallarda problem yalnız planşet avadanlıqda deyil, yəni onun rolu var. Sırf internetdə deyil. Biraz da o məsuliyyət olmalıdır ki, biz artıq bu proqram var və bu proqram vasitəsilə biz dərslərə qoşula bilirik. Dərs kimi yanaşmaq lazım. Bəli, bəli. Sanki dərs kimi yanaşmırlar. Timsi distant təhsili biraz qeyri-ciddi qəbul edənlər var hələ. Yox, bilirsiniz, mən sizə bir məsələni də deyim də, mən nəyə görə bu çox güzəştlərin əleyhinə? Biz güzəştə getdikcə qarşı tərəf daha çox güzəşt istəyir. Mən hesab edirəm, yəni biraz bundan əvvəl qeyd etdim, təhsil nazirliyi də, dövlət imtihan mərkəzdə, ali təhsil müəssisələrdə kifayət qədər tələbələrə, şagirdlərə güzəştə getməyə çalışırlar. Amma görsənən odur ki, bu güzəştlər çox olduqca gözləntilər də artır. Yəni, məsələn, biz indi statistikaya baxa bilərik, 5 nəfəri götürək, iştirak etmir dərsdə. Tutaq ki, biri internet problemi var, misal üçün, biri onun kompüter, planşet, misal üçün bəhanə gətirir. Amma onun içində elələr var ki, dərsə qoşulmurlar. Və bu da yəni, ümumi prosesə təsir göstərir. Yəni, biz bütövlükdə hansısa bir qurumu günahlandıraq. Yəni, proqram əslində mən yəni, bu fikrimi yekunlaşdırıram. Yəni, bu Teams proqramı əslində yəni, dərs keçmək üçün çox geniş imkanlar var və biz oradan da dərslərimizi də keçə bilərik və keçiririk.